Prezident İlham Əliyev Dünya Etno İdman Konfederasiyasının sədri Bilal Ərdoğanın başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Dünya Etno İdman Konfederasiyasının sədri Bilal Ərdoğan rəhbərlik etdiyi nümayəndə heyətinin dünya dini liderlərinin ikinci samitində iştirakından məmnunluğunu bildirib. Dünya dini liderlərinin ikinci samitinin əhəmiyyətinə toxunan Prezident İlham Əliyev Türkiyənin bu tədbirdə geniş tərkibdə təmsil olunmasının önəmini qeyd edib. Söhbət zamanı Azərbaycanla Türkiyə arasında dostluq və qardaşlıq münasibətlərinin bundan sonra da bütün sahələrdə uğurla inkişaf edəcəyinə əminlik ifadə olunub.